Deməli dünən axşam Hacışahanın evinə banditizmin işçiləri gəlir, qara maşınlarda, maskalarda onu çölə çağırırlar, çölə çağırırlar. Ona ona dərman verirlər, bir dərman verirlər. Dərmanın adını deyirəm sizə. Dərmanın adı Gelzemy. G E L Z E M Y. B2 mənşəli Gelzemy B2. B2 mənşəli bunu dindarlar o kamikadellər o hansısa bir əyləm keçirməmişdən qabaq istifadə edirlər. Gel, Zemik B2 mənşəli dərmanı verirlər. Kimə verirlər? E, Banditizm işləri Hacı Şahinə verir. Hacı Şahinə verirlər deyirlər bu dərmanı bilirsən də nədir? Yəni bu dərmanı içəndən sonra yuxuya gedəcəksən, ağrısız, acısız bir daha ailməyəcəksən. Bir daha ailməyəcəksən ona zəhərlə zəhərləyici də, zəhərləyi dərmanı verirlər ya özünü öldürməlisən bu dərmanı içəndə bir dəfə bir daha ayılmayacaqsan ya da biz evə girib biz evə girib səni ailənlə birlikdə məhv edəcəyik biz gözləyirik burada bütün telefon danışların zadında qeydə alınır tapşırıq belədir sən bu dərmanı içib Iı, ayılmamaq üzrə yuxuya yuxuya gedəcəksən, ayılmamaq üzrə yuxuya gedəcəksən. Neçə saat fərqindən, ölümündən neçə saat fərqindən, onu ard-arəd eləsəz məlumatın. Deməli, ayılmamaq üzrə yuxuya gedəcəksən, bu dərmanı atıb, əgər dərmanı atmasan, özünü öldürməsən, biz qiribçəri səni ailənlə bir birlikdə öldürəcəyik, hamınızı öldürəcəyik. Hazir Şahin dermanı aparır. E, demeli. Ailesinden ya özünü öldürmese ailesinin hamısını öldürecekler. Adında gaz zehirlenme sat koyacaklar da böyle bir şey koyacaklar. Hazır Şahin dermanı aparır ve Whatsapp'da bu payla paylaştığı son statüsta açık görünür. Ezen vatanların son bir status paylaşır Whatsapp'da. Whatsapp'da mene atıplar. Hacı Şahin təziq altındadır. Dəyərli vətənlər, baxın, bunu göstərirəm. Bu statusu çox güman ki, DTF sələcək. Bu yayımı da. Bilirlər ki, baxın, Hacı Şahinin statusudur. Baxın mən oxuyacağam statusuna rahat olmayın. Baxın, Hacı Şahin baxın əzizə dünən 20:45-dədir 20. də, vaxtı paylaşıb. Dəyərli həmtrəmlər, 20:45-də dünən E, maskalılar hani şeydə DTX şeyə üzr istəyirəm. Banditizmin işçiləri gedəndən sonra, yəni dərmanı verirlər axşam 20 birisdə qaranlıq hardasa saat düşür, 18-də düşür də qaran. 17-də -18 -18 18-də düşür qaranlıq. E, yəni dərmanı qaranlıq düşəndə gəlirlər, çağırırlar, dərmanı verirlər. Nə deyirlər ki, "Cət səhərə kimi bu dərmanı içməlisən. İçməsən hava işıqlaşana yaxın ailənlə bir yerdə öldürəcəyisən."